Salam əzizləyicilər, hər birinizi xoş gördük. Bugünlərim keks hazırlayıram, şokoladlı. Bunun üçün əvvəlcə 2 ədəd yumurtanı sındırırıq, ağlı sarılı. Daha sonra 1 stəkan, dolu stəkan şəkər tozunu əlavə edib çırpıcı vasitəsilə açırıq. Daha sonra 1 dolu stəkan qatıq və 1 çay qaşığı dolu olmayan çay qaşığının tam orta hissəsindən çayın soda əlavə edib bunları da yaxşıca çırpıcı vasitəsilə açırıq. Daha sonra 1 ədəd vanil və 2 stəkan un əlavə edib yaxşıca qarışdırırıq. Xəmirimiz bu cür olmalıdır. Gördüyünüz kimi bu şəkildə olduqdan sonra bu cür bu formada qəlb götürmüşəm. Qəlb qab. Həmin qabın içərisini yağladıq və xəmirimizi əlavə etdik. 180 dərəcə sobada bişirdik. Artıq bizim keksimiz bişdi. Gördüyünüz kimi çox gözəl qabarıqdır. Çox gözəl bizim keksimiz alındı. İndi isə qlazur hazırlamışam. Qlazur vasitəsilə bu kənar hissələrini bu cür bəzəyirik. Həm dadı gözəl olur, həm görüntüsü gözəl olur. Siz istəsiniz edə bilərsiniz, etməyə də bilərsiniz, sadədə saxlaya bilərsiniz. Gördüyünüz kimi bizim keksimiz bu cür alındı. Çox gözəl, ləzzətli keksimiz oldu. Əgər bəyəndinizsə, like edin, abunə deyilsə, abunə olun. Çox sağ olun.